18-ci əsrin dahi Avstriya bəstəkarı Yozef Haydn dünya musiqi mədəniyyətində əsas yerlərdən birini tutur. Bəstəkarın həyat və yaradıcılığı Viyana şəhəri ilə sır bağlıdır. Bəstəkarın yaradıcılığı zəngin milli kökə xüsusilə Avstriya xalq mahnı və rəqs musiqisinə əsaslanması Haydn'ın musiqisinin kütlə tərəfindən asan qavramasına kömək edirdi. Bu cəhətdən Haydn ən milli bəstəkar kimi xarakterizə olunurdu. Haydn'ın yaradıcılıq irsinə müxtəlif janrlı çoxlu əsərlər daxildir. Onun 104-dən çox simfoniyası, 83 kvarteti, fortepiano üçün 52 sonata, müxtəlif alətlər və orkestr üçün konsertlərin müəllifidir. Haydn sonata, simfoniya və kvartetin yaradıcısı hesab olunur. Bu janrlar Haydn'dan əvvəl də mövcud idi, lakin Haydn bu instrumental janra bir çox yeniliklər gətirmişdi. İnstrumental musiqinin, simfoniyanın, kvartetin və sanataların ən gözəl nümunələri yaradan bəstəkar ilk klassikdir. Haydn'ın həyat və yaradıcılığı Viyana ilə sırf bağlı olduğu üçün Viyana klassik adlandırırlar. O, Viyana klassik məktəbinin ilk nümayəndəsidir. Haydn'ın musiqi istedadı artıq 5 yaşından özünü biruzə vermişdir. İlk müəllimi Frank olmuşdur. 8 yaşında kilsə xorunda oxumağa başlamışdır. Bu zamanlar o artıq skripka və klavisində çala bilirdi. Haydn'ın gözəl səsi var idi. 17 yaşında olarkən onun səsi tutulur. Onun ilk əsəri Axsaq Şeytan musiqili komediyası Viyana teatrının müvəffəqiyyətlə göstərilmişdi. Daha sonra 1761-ci ildə Macar knyazı Esterhazy'nin təklifi ilə onun kapellasında konsertmeister olaraq çalışmışdı. Burada çalışdığı dövrdə o özünü musiqinin nökəri olaraq görmüşdü. 1772-ci ildə Vida simfoniyasında Zülümkar sahibə bir növ etiraz xarakterində yazmışdı. Bu simfoniya dramatik və gəmgindir. Bu əhval-ruhiyyə Haydn'ın simfoniyalarına xas olan xüsusiyyət deyildir. Haydn'ın musiqi dili olduqca aydın və sadədir. Haydn fortepiano yaradıcılığında 3 müxtəlif xarakterli, 3 hissədən ibarət klassik sonata öz yekunu əldə etmişdir. Burada hissələr yeganə obrazlı, emosiya məzmunu əsasında birləşmişdir. Sonatanın birinci hissəsi cəhət, ikinci hissəsi ağır xarakterli cəhətdən lirik, üçüncü hissəsi isə final adətən şən əhval-ruhiyyədə olur. Klassik sonatanın birinci hissəsi sonat allegro quruluşunda olur. Haydn sonatalarında period, sadə 2-3 hissəli, mürəkkəb 3 hissəli forma, variasiya formasından istifadə edib. Haydn 12 London simfoniyasının yalnız 1 minor tonallığındadır. 11 simfoniyası major tonallığındadır. Bu da bəstəkarın həyata pozitiv baxışından irəli gəlir. Bu simfoniyaları Mozartın simfoniyalarının təsiri altında yazır. London'a 2 dəfə səfər edən Haydn hər səfərində 6 simfoniya bəstələyir. Orfeu və Evridik operası London'da yazır. Viyana'ya qayıdan bəstəkar dünyanın yaranması, İlin fəsilləri oratoriyalarını yazır. Bu oratoriyalar bəstəkar London'da ilk qastrolu zamanı Hendinin oratoriyaları təsiri əsasında yazır. Bu oratoriyalar bəstəkara böyük müvəffəqiyyət gətirir. Haydn özündən sonra böyük irs qoyub gedib. 1932-ci il bütün dünya Haydn'ın 200 illik yubileyini qeyd edəndə onun indiyə qədər məlum olmayan 400-dən çox əsəri dərc olundu. Bəstəkar Napoleon ordusunun Viyana hücumundan sonra 1809-cu ildə martın 31-də 77 yaşında vəfat edir. Evinin ətrafına top mərmisi düşəndə xidmətçilərini sakitləşdirərkən dediyi son sözlər: "Övladlarım, heç nədən qorxmayın, çünki Haydn varsa heç bir ziyan ola bilməz." 2 həftə sonra isə Şotland monastırının kilsəsində onun cənazə duası oxunur. Mərasimdə Mozartın Requiem səslənmişdi.